Göyçay rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində mağaza və evlərdən silsilə oğurluqlar edən həmkəndlilər saxlanılıb. Belə ki, Göyçay rayon sakinləri rayon polis şöbəsinə müraciət edərək dekabr-yanvar aylarında onlara məxsus ərzaq mağazalarından pul və tütün məmulatları, evlərdən məişət əşyaları, eləcə də su nasoslarının oğurlandıqları bildirilib. Daxil olmuş müraciətlər əsasında keçirilən tədbirlərlə oğurluq hadisələrini törətməkdə şübhəli bilinən Güngütlü kənd sakinləri Yalçın Qaribov və Qismət Hacı şübhəli şəxs qismində saxlanılıblar. İlkin dindirmə zamanı onlar etdikləri cinayət əməllərini etiraf edərək cinayət yolu ilə əldə etdikləri məişət əşyalarını dəyərindən ucuz qiymətə satdıqlarını, pulu isə öz aralarında böldüklərini bildiriblər. Şəhərdə çarçıydık. Qismət deyicilik, belə bir şişəyəməsi. Getdiyin arxasını onlara da apardıq, atdıq bir yer var. Onun altında gizlətdik. Gizlətdik, sabah üçün apardıq, satanmaq. Yerlə apardıq, satanmaq, qaytardıq, getdik. Apardıq, çatdıqdan satdıq, 100 var. Sonra? Sonra heç bir pul bölmüşdük. Gecə 12 radələrində çərçi kəndində bir mağazaya girmişəm. Oradan pul və sigaret götürmüşəm. Bir də ki, yalısını atıb bir şəxslə motor oğurlamışım. Motoru oğurluq nə eləmişsiniz? Satdıq, pulunda yazdıq. Hazırda faktla bağlı Göyçay rayon polis şöbəsində araşdırma aparılır. Saxlanılan şəxslərin digər cinayətlərdə iştirakının olub-olmaması araşdırılır. Cəmilə Nəsirqızı, Aqilə Sədov, Xəyyam Şükürov, Dünya TV.